Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba qeyd edib ki, Ukrayna Rusiya Federasiyası ilə danışıqlarda təslim olmaq niyyətində deyil, dinləmək və fikrini bildirmək istəyir. Ukrayna təslim olmayacaq və öz ərazisinin bir qarışını belə verməyəcək, deyə o vurğulayıb. Türkiyə mətbuatı isə yazır ki, Ukraynanın danışıqlarda ilk şərti atəşkəs və Rus qoşunlarının Ukraynanın bütün ərazilərindən çıxarılmasıdır. Rusiya ordusu Belarus ərazisindən İskəndər raketləri ilə Ukraynaya zərbə endirib. Bu barədə indicə Ukrayna mediası məlumat yayıb. Bu barədə Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko öz Telegram kanalında məlumat verib. Digər məlumatda isə bildirilir ki, Belarus prezidenti Aleksandr Lukashenko jurnalistlərə açıqlamasında deyib ki, Rusiya Belarus ərazisindən Ukraynaya atəş açıb. Türkiyə Xarici İşlər Nazirliyi tərəfindən verilən məlumata görə Türkiyənin Rusiyaya qarşı sanksiyalarda iştirak etməməsi ilə bağlı iddialar doğru deyil. Biz Rusiyanın hücumlarını qəbul etmədiyimizi söylədik. Məqsədimiz dialoqun olmasıdır. Ukraynaya dəstəyimizi açıq şəkildə ifadə etmişik, deyə Xarici İşlər Nazirliyi tərəfindən qeyd edilib.